Hər vaxtınız xeyir kanal izləyicilərimiz. Hal-hazırda biz Masbazar qəsəbəsində Yeni Bakı yaşayış kompleksinin arxa istiqamətində belə bir şəxsi özü üçün tikilmiş 3 sota yaxın torpağın üzərində belə bir həyət evi təqdim edirəm. Həyət evi özü üçün iş olunub, tam keyfiyyətə nəzarət olunmuş bir evdir. Yəni tam qanunla tikilmiş bir evdir. Sənədlərimiz var, çıxarışımız var, təyinatı kənd təsərrüfatıdır. Lazım olsa gələcəkdə evin kupçasını da almaq mümkündür. Həyətin bu hissəsində gördüyünüz kimi ağac üçün belə yer saxlanılıb. Döşəmə tam betondur. Betonun altı tam setkadır. Yəni tam normativə uyğun hərəkət olunub. Gördüyünüz kimi pult darvazası var. Əlavə giriş qapısı ayrıdır. Belə evin üz görünüşü var. Çox gözəl bir üz görünüşü var. Tam qoşa daşla evin üstündə də beton kəmərinə kimi hamısı var. Evin təmiri başa çatıb, sadəcə maddiyyətə ehtiyac olduğu üçün satışa qoyulub. Yəni bu evdə pula qənaət olunmayıb ən əsası. Evin yanına keçmək yer də var. Evin dörd bir tərəfinə rahat şəkildə hərəkət eləmək olur. Evin yan yörəsi əhatəsi də tam yaşayışdır. Yaxınlığında marşrut da var. Birbaşa şəhərə gedən marşrut da var. Birbaşa avtovazal metrosuna və Əcəmi metrosuna gedən marşrutumuz da var. Gördüyünüz kimi evin qabaq hissəsidir. Burada qonaq otan pəncərə olan hissəsidir. Bu hissədə də ağaç gül üçün yer nəzərdə tutulub. Həyətin su krantıdır. Evin bu hissəsini də göstərim sizlərə. Tam. Gördüyünüz kimi damda çıxıntı da verilib ayrıca. Həyət də çox genişdir. 3 sota yaxın torpağın üzərində inşa olunub. Qiymət videonun sonunda deyiləcək. Sonra qədər izləməyinizi tövsiyə edərdim. Burada da əlavə pləkənin yanında ağaç üçün gül üçün yer nəzərdə tutulub. Belə bir tam səliqəli həyəti olan həyət evidir. Böyük pəncərələrləndir. Keçib evin içində olan şəraiti göstərəcəm sizlərə. Daxil olur evin içində. Hal-hazırda daxil olan kimi evin böyük bir qonaq otağına daxil olmuşuq. Böyük həcmdədir. Ev 10 metrənin 12 metrəyə tikilmiş bir evdir. İçi rahat, bu evin içi 110 kvadrata yaxındır. Bax belə bir böyük qonaq otağı var. Kombi xətləri çəkilib. Döşəmə laminatdır. Sol tərəfdə də bizdə belə bir mətbəx hissəmiz var. Mətbəxə də daxil oluruq. Bax bu hissədə mebel üçün yer nəzərdə tutulub. Tam geniş, şıxlı bir mətbəxdir. Mətbəximiz 4 metrəni 3,5 adı. Böyük pəncərə ilədir. Və qonaq otağı da böyük pəncərə ilədir. Görürsünüz hal-hazırda. Əvvəl dediyim kimi kombi xətləri çəkilib. Tam geniş, şıxlı bir evdir. Və keçirəm sizlərə bu evin bu hissədə yataq otaqlarını göstərəcəm. Burada döşəmə altı granitdir, istipoldur. Sol tərəfdə bizdə hamam otağıdır. Və belə geniş hamam otağı var. Belə hündürlüyü də nəzərə alınıb, evin içinin hündürlüyü 3 metrdən çoxdur. Qazı, suyu, işığı var, hər bir şey var. Bir daha təşkilat üçün mübarək deyim, Masbazar qəsəbəsində Yeni Bakı yaşayış kompleksinin arxa istiqamətində yerləşir. Təzə İpək yoluna da yaxındır. Və bu da evin birinci yataq otağıdır, böyük yataq otağıdır. Tam şəkildə, aynı şəkildə sizlərin hamınıza göstərim. Burada da kombi xətləri çəkilib. Pəncərəsi də öz hasarına baxır, aralıdır. O belə gözəl bir yataq otağıdır. Bir daha vurgulayım ki, ev özü üçün inşa olunub. 10 metrən, 12 metrə tikilmiş həyət evidir. 3 sota yaxın torpağın üzərindədir. Bu evin də ilkin qiyməti 69 min manatdır. 69 min manata deyilir, nağd satılır. Yerində baxandan sonra da indirim olacaq. Və biz də indi hal-hazırda bu evin sonuncu yataq otağındayıq. Ev ümumi 3 otaqdır. İçi də rahat 110 kvadrata yaxındır. Burada da pəncərəsi gördüyünüz kimi böyük pəncərə ilədir. Yan hasardan aralıdır, öz hasarıdır. Burada kombi xətti çəkilib. Qiymətimiz 69 min manat. Sənədlərimiz qaydasındadır, çıxarışımız var. Sonra qədər izlədiyiniz üçün təşəkkür edirəm. YouTube və Instagram kanalımıza da abunə olmağı unutmayın.